Riyazi məntiqə aid olan bir çalışmaya da baxaq. Aşağıda verilən ABC bərabər tərəfli üçbucağının perimetri 90 cm-dir. BCED düzbucaqlısının uzunluğu enindən 2 dəfə çox olarsa, bu düzbucaqlının perimetri neçə santimetr olar? Deməli, deyir ABC üçbucağı bərabər tərəfli üçbucaqdır və onun perimetri 90 cm-dir. Əgər bərabər tərəflidirsə və 90 cm-dirsə perimetri, yəni bu 3 dənə tərəfi toplayıb alıb 90 cm. Deməli, 90-ı bölməli 3 yerə bərabər tərəfi olduğuna görə 30 cm düşür. Deməli, bu tərəflərin uzunluğu oldu 30 cm. Sonra bu tərəf 30 cm-dirsə düzbucaqlıda, deməli digər tərəf də 30 cm-dir. Sonra BCED düzbucaqlısının uzunluğu enindən 2 dəfə böyükdür. Əgər eninin uzunluğu 30 cm-dirsə, 2 dəfə böyükdürsə uzunluğu ondan, onda uzunluğunun ölçüsü olacaq 60 cm. Yəni 30-u vuracağıq 2-yə, eləyəcək 60. Səndən istəyir ki, bu düzbucaqlının perimetrini taparsan. Deməli, BCED düzbucaqlısının perimetrin düsturunu yenə də yazmağa ehtiyac yoxdur. 2 vurulsun A üstə gəl B. A 30 cm-dir, B də 60 cm-dir. Toplayanda eləyir 90, 90-ı da 2-yə vuranda eləyir 180 cm. C variantı.